Baqir Mustafayev Azərbaycan rejissor sənətinə yeni və fərqli bir üslub gətirən, Azərbaycan kinematografiyasında orijinal filmlər çəkən sənətkardır. Onun filmə verdiyi quruluşdan tutmuş ssenarisində, ekran həllində və ən əsasısı kino dilində belə o fərqliliyi hiss etməmək olmur. Biz onu 1985-ci ildə yazıcı Mövlud Süleymanlının ssenarisi əsasında mərhum rejissorumuz Cehun Mirzəyevlə birgə ekranlaşdırdığı Bəyin Oğurlanması filmi ilə tanındıq. Moskvada ali rejissorluq və ssenaristlik kursunu yenicə bitirib Bakıya qayıdan Vaqif Mustafayev əslində bu filmdə təkcə rejissorluq etmir, həm də təqdim edilən ssenarini dəyişərək yenidən yazır. Mən elə o 85-ci ildə Moskvadan kino institutunu bitirəndən sonra təzə gəlmişdim və mənə təklif olundu birdən Bəyin Oğurlanması filmini deməli çəkməyə. Mən də bilirdim ki, Bəyin Oğurlanması filmini başqa rejissor çəkir və hətta mən onun ssenarisini də oxumuşdum və mən bəyənməmişdim onu açıqdan deyə. Ansamblın qızlar getdi. Evdə uşaqlar Mən dedim ki, yaxşı, bəs axı bu ssenari mənim xoşuma gəlmir. Bu ssenari belə dramatik film operadır. O, doğrudan da belə idi, dramatik film opera idi. Mənə deyirdi ki, sənə 10 gün vaxt verilir, gedirsən, otursan evdə və bu ssenari necə istəyirsən, yazırsan. Deyirəm, axı, mən komediya deməli, filmləri, rejissoru bitirmişəm də fakültəsini. Mənə dedi, gedirə komediya yarat, komediya ssenarisi yarat və 10 gün sənə vaxt verilir. Mən də getdim evdə 10 gün ərzində. Salam, sağ ol, Yaşar Nuriyev yox idi onu ora, sonra bunu bura. Sonra deməli orada düşündüm ki, deməli Yaşar Nuriyevin deməli qəhrəmanı, o xanımı, qonşu xanımı sevir və bunlar xoşbaxt ola bilər, ancaq ki, bunlar bədbaxt olurlar, çünki bunların uşaqları da bir-birini sevir, ya onlar xoşbaxt olmalıdır, ya bunlar. Buna əsas götürüb, deməli, bax, bu Bəyin Oğurlanmasının ssenarisini yenidən komediya üslubunda yazdım və deməli, Ceyhun Mirzəyevlə biz bir yerdə bu filmi çəkdik. Ay, bu toydur. Burada nə etmək lazımdır? Oynamaq. Oynamaq lazımdır. Ha, nətər oynayaq? Səs oyanla gəlir. Çalğıçılar da burada oturur. Ay, nə təfot var ha bunun? Buradan eşit, buradan da oyna da. Milli bomba, nakəs, hər şey yaxşılığa doğru, yerlə göy arasında və s. Görkəm rejissorun çəkdiyi filmlər içərisində yaramaz xüsusi ilə seçilir. Bu film ona beynəlxalq kino aləmində böyük şöhrət gətirdi. Baba, get! Qazı ya Mirzavit. Yəl, tansuy i qavari ya Mirzavit. Ya Mirzavit! Qromçi! Ya Mirzavit! Qromçi, qromçi! Əsas problem filmin qəhrəmanın, yəni aktyor tapmağı idi. Aktyor da dolu bir adam olmalı idi, belə kök adam olmalı idi. Mərhum Səməndar Zayevə təklif elədim. O da artıq xəstə idi, Allah ona rəhmət eləsin. Sonra deməli Elçin Məmmədov rəssam vardı, aktyor rəssam, ona təklif elədim. O da infarkt keçirmişdi təzə, o da bu qatıla bilməzdi bu filmə, çətin bir filmə. Sonra bəzi-bəzi sınaqlar keçdim və nəhayət deməli tapdım Mamuk Kikalişvili Gürcüstandan, məhz bax belə dolu bir aktyor və o çox uğurlu oldu. Çox uğurlu oldu və filmə görə mən çoxlu mükafatlar və çoxlu ölkələri gəzdi bu film. Mən bu filmi Qazaq dilində, Qırğız dilində, Kitay, Çin dilində, İngiliz, Fransız, nə bilim, Rumin, Çex, hər bir dildə mən bu filmi görmüşəm. Bütün dünyanı bu film gəzdi və çoxlu uğurlar, çoxlu mükafatlar gətirdi bu film. Və deməli, ən böyük mənim üçün tərif bu filmə görkəmli dünya şöhrətli Bernardo Bertolucci, belə bir görkəmli rejissor, dünya ulduzu rejissor. O deməli, bu filmi 33 ən yaxşı gördüyü, dünyada ən yaxşı gördüyü filmlər sırasına deməli saldı və bunu qeyd elədi. 33 dünyada gördüyü filmlər arasında gördü bu filmi. Dövlət mükafatına layiq görülən yaramaz filmi dünyanın aparıcı festivallarında təqdim olundu. Polşa, Amerika Birləşmiş Ştatları, Yaponiya və digər ölkələrdə nümayiş etdirilməklə yanaşı Karlova Vari Film Festivalında Chaplin'in qızıl əsası, Neapolda keçirilən Sorrento Beynəlxalq Film Festivalında isə qızıl mükafatı aldı. Здравствуйте, как здоровы? Спасибо, родной. Салам алейкум, хош geldin. Necəsiz, yaxşısınız? Demə rəddim. Da. Şərqiyə xanım. Nədir qadan alın? Bağışlayın sizə. Извините, что я спиной к вам сижу. Ne büyük
baxdı, nə olar? Peter, rodnoy, net raznitsi. Mən demək olar ki, eyni aktyorlarla işləyirəm. Çünki artıq biz bir-birimizi yaxşı başa düşürük. Və o ya bu rolu aktyor oynayanda biz çox ciddi çalışırıq. Çox ciddi çalışırıq ki, nəsə alınsın da. Məsələn, onu götürək ki, həmin aktyorlar hansılar ki, məndə çəkildilər. Onlar başqa filmlərdə çox da elə uğurlu deyirlər. Amma bu filmlərdə indi ona görə yox ki, mən tərifləyirəm özümü. Ona görə yox. Ona görə ki, biz ciddi yanaşırıq o aktyorlardan. Mən aktyorlarla işləməyi sevirəm. Mən ümumiyyətlə, nətər deyim sizə, bu aktyora rahat olan bir rejissoram. Çünki mən onların dilini bilirəm. Onlar da məni yaxşı anlayırlar. Mən onların işləməyi bacarıram. Ona görə Yaşar Nuri də çox uğurlu alınıb mənim filmlərimdə. Digərləri də, Həsən Ağa Rəhməti Turabov da, elə Səməndar Zayev də çox gözəl oynayıb bu filmlərdə. Və başqaları da. Vaqif Mustafayev illərlə işlənən rolun böyük, kiçik olmur ifadəsini təkcə aktyorlara deyil, hətta aktyor olmayan insanlara da aid olduğunu ekranlaşdırdıq əsərləri ilə sübut etdi. Çünki onun filmlərində qeyri-aktyorların epizodlarda yer alması artıq bir ənənəyə çevrilib. Deməli, aktyor olmayanları gərək sən elə işləyəsən ondan ki, o deməli, kameraya fikir verməsin, heç nəyə fikir verməyərək elə necə var, elə də olsun. Bax, bu da çətindir. Yəni, aktyorla da işləmək çətindir, aktyor olmayanla da işləmək çətindir. Aktyorla işləmək çətindir ki, sən gərək onun daxili aləminə, deməli, nətər deyim sizə, istiqamətlənəsən, onun daxili aləmi ilə sən işləyəsən, amma aktyor olmayanı, olmayanı gərək sən, nətər deyim sizə, özünə qaytarasan. Özünə qaytarasan ki, çünki sən onu seçirsənsə, deməli, o qanı edir də səni. Qanı edir ki, bax, belə olmalıdır, bax, belə həyatdan bunu götürmüsən, gətirmüsən. Amma həyatdan götürüb, gətirib qoyursan kameranın qabağına, o olur aktyor. Bu millət, этот народ, в конце концов, должен понять, все, что происходит, все к лучшему. Rejissorun yaradılığında sənədli filmlərin öz yeri var. Vaqif Mustafayev, onun dər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən 12 film çəkib. General, Birinci, Moskva, Kreml, Lider, Tale, Əsil Məhəbbət haqqında, Bir Həsədin Tarixi, Profesional, Patriot, Xüsusi Təyinat, Dövlət və Ata Yolu. Bu filmlər sənədli kinomuzun ən böyük uğurlarındandır. Əsas yeri mənim həyatımda və yaradıcılığımda bizim Ulu Öndər haqqında çəkdiyim filmlər. Filmlərdir. 93-cü ildə bizim Ulu Öndərimiz hakimiyyətə gəldi, qayıtdı. Və mən başladım onu, nətər deyim sizə, baxmağa qıraqdan müşahidə etmək və tarixi yadıma saldım. Və doğrudan da gördüm ki, Heydər Əliyev elə bil hansısa hələ yazılmamış romanın qəhrəmanıdır, hələ çəkilməmiş filmlərin qəhrəmanıdır. Və mənə çox maraqlı oldu bu şəxsiyyət, çox maraqlı oldu. Və mən heç özüm bilmədim nə tərz, necə, bax bu deməli addım attım, bu sənədli kinoya addım attım və 4 film çəkdim. 16 il keçir. İndi mənim bu sevgimin, məhəbbətimin nə qədər dərin köyləri olduğunu güman edirəm ki, sübut etmək ehtiyac yoxdur. Doğrudan da mən şəxsiyyət gördüm. Mən əsas nə gördüm? Əsas nə gördüm? Mən gördüm ki, bu şəxsiyyətin həyatına o qədər hadisələr, baş verib ki, bu hadisələri məsələn 10 qəhrəmana həyatına versən, bölsən 10 nəfərə də, bax kifayət edər. Yəni hər bir 10 nəfərin hər biri kifayət qədər deməli, nətər deyim sizə belə, qəhrəmanı ömürlü bir qəhrəman olar. Ona görə mən təəccübləndim ki, nətər bir şəxsiyyətin həyatına, bax, ömrünə, deməli, bax, bu qədər hadisələr, bu qədər, deməli, əhvalatla sığır və məni bu çox maraqlandırdı. Və mən bu janra Heydər Əliyevə görə addım attım və 4 film çəkdim. O 4 film çəkəndən sonra biz görüşdük Heydər Əliyevlə. Heydər Əliyev ilə biz görüşdük və söhbətlər etdik. Filmlər onun xoşuna gəldi. Və mən orada biz söhbət elədik onun Kremlindən kənarlaşdırılması haqqında. Deyirəm ki, mən gedib Qarbaçovu tapacağım, onu çəkəcəyim və bunların hamısını deməli araşdıracağım. O dedi ki, sən bunu edə bilməzsən. Təbii ki, bu inandırıcı deyildi Heydər Əliyev üçün. İnandırıcı deyildi, amma mən bu işə deməli 3 il sərf etdim, getdim Qarbaçovu çəkdim.
Çox riskli idi o çəkiliş. Deməli 15 dəqiqə icazə vermişdi Qarbaçov, amma bu 2 saat yarım davam etdi. Və sonra deməli o fondda mən çəkmişdim, Qarbaçovun fondunda. Bütün etiraflar orada var idi. Мы же ведь звоним, звоним в Баку. Докладывают, ситуация под контролем. Qoşunları necə yeridib, Heydərovun deməli ətrafında nə qədər işlər aparıb, yəni mənfi işlər aparıb. Bunlar hamısını orada demişdi. Paxıllığı da etiraf etmişdi, bəli, orada. Я думаю, что без мнения Андропова Гидралич не стал бы первым секретарем ЦК Компартии Республики. Я думаю, мнение Андропова на этот счет. Ona görə mən aeroporta getdim və bu müddət ərzində deməli bu bizim uşaqlar onu çoxaldırdılar, o kopyalaşdırdılar o materialı ki, mənə nəsə olsa, heç olmasa bu materiallar qalsın. Və Bakıya gəldim, Bakıya gələndən sonra Heydərliyevlə də biz söhbət edirdik, onu da çəkdim. Və indi artıq Heydərliyev, Qarbaçov, bax belə bir film var, Bir Həsədin Tarixi. Bir Həsədin Tarixi də deməli ilk dəfə kino və televiziya tarixində ilk dəfə mükafatlar aldı. Halbuki heç bir deməli sənədi filmdə heç bir rəhbər haqqında, heç bir ölkə rəhbəri haqqında filmlər mükafat almayıb. До меня доходило, что там в Москве идут разговоры о том, что меня перевести в Москву надо. И однажды даже сам Горбачёв мне сказал. Ещё задолго до этого, когда я был в Москве, он мне сказал, что знаете что, вот тут в Политбюро были разговоры, наверное, вас переведут в Москву. İlk növbədə mənə maraqlı ki, Rusiyada bu necə baxılacaq? Çünki bəli, bəli. Çünki başqa festivallar da var idi. Berlində var idi, məsələn, Fransada var idi. Amma mənə maraqlı ki, Rusiyada necə qiymət veriləcək? Rus xalqı da çox obyektiv, çox ədalətli xalqdır və onlar da deməli yüksək qiymət verdilər filmə. Bayqı Mustafayevin Ulu Öndərdən bəhs edən silsilə sənədli filmləri müxtəlif ölkələrdə böyük uğurla nümayiş etdirilib. Əsl məhəbbət haqqında ekran əsəri Moskvada keçirilən 4-cü Avrasiya Teleforumunun əsas və xüsusi mükafatlarına layiq görülüb. Rejissor Bayqı Mustafayev Ulu Öndər haqqında bir bədii film də çəkib. Yaxın günlərdə ictimaiyyətə təqdim ediləcək bu filmi isə sənətkar Hollywoodlu rejissorlarla birlikdə ekranlaşdırıb. Mənim sonuncu son çəkdiyim deməli bədii filmdir və bu filmi mən Hollywoodla bir yerdə birgə Hollywood da bu filmə qoşuldu. Film çəkiləndən sonra qoşuldular. Onlar bəzi materialları gördülər və arzu etdilər ki, bu filmi birgə biz davam edək. Bu da deməli Azərbaycan kinosunun tarixində ilk belə bir hadisədir ki, Azərbaycan Hollywoodla bir yerdə film istehsal etdi. Buna deməli 4 il həsr etdim. Yubiley ərəfəsində bütün yaradıcılığına bir yekun kimi nəzər saldığını qeyd edən rejissor kinoda hələ deyiləcək çox sözün olduğunu da bildirdi. Yadıma düşür elə bəyənə uğranması ki, bu kino ki var. Bu çox vacibdir və çox deyim, həmin çox qəlizdir. Bu kino ki var. Bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Orada yox, bir yerdə var. Deməli, bu jurnalist rejissordan intervyu alır və orada deməli ənənəvi bir sual verir. Deyir ki, siz həyatı təzdən başlasanız, siz rejissor olarsınız. Ancaq xahiş edirəm, bu suala səmimi cavab verin. Yox. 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 Yaxşı, bu suala özüm necə lazımdır, sizə cavab edirəm. Mən onu düşürəm bayaqdan ki, siz mən o sualı versəniz. Mən sizə nə deyim? Bilirsiniz, qiymət veriləndə, mən düşünürəm ki, bəli, yenidən doğulsam, yenə də rejissor olaram. Amma qiymət verilməyəndə adam fikirləşir ki, yox, elə gərək rejissor olmayaydım. Bu, xoşbaxtlıqdan qiymət verilir. Xoşbaxtlıqdan qiymət verilir. Mən fürsətdən istifadə edib, deməli, bizim möhtərəm prezidentimizə, ölkənin prezidenti İlham Əliyevə minnətdarlığımı bildirirəm, dərin minnətdarlığımı bildirirəm ki, deməli, məni də deməli görüb, məni də qiymətləndirib, mənim deməli, bax bu, nətər deyim sizə, belə bir kiçik, belə bir əməyimi qiymətləndirib və yüksək deməli, dövlət ordeni mənə verib. Avqustun 28-də Vaqif Mustafayevin doğum günüdür. Space kimi böyük bir kanala rəhbərliyə edən Vaqif müəllimi Azərtacın bütün kollektiv adından təbrik edirik. Aygün Həsənov, Əfqan Poladlı, Azərtac. Nəçinin, kamera. Sözü, spasibo.